dedi. Bu mayor dedi kimdi? Mayor Guliyev dedi. Kim dedi? Bak bu odur. Dedim ha eşitirəm. Dedi ki bəs bu ermənilər əsgərlərimizi aparıb satıb. Neyniyib, nağarıb. Əsgərlər ne söz dolara satıb, neyniyib, nağarıb dedim. Ha eşitirəm. Da indi o fasonda. Dedi bəs indi sən da özür istəyirəm. Dedi ki sən indi bunun başını oynaşmalısan bu şərəfsiz əclafın. Ora bura bak. And olsun Allah'a. 2016-cı ildə baş vermiş Tərtər hadisələrində növbəti zərər çəkmiş zabit başına gələnlərdən, orada digər əsgər və zabitlərə verilən dəhşətli işgəncələrdən danışıb. Allah'tan böyük kuvvet yoxdur. Allah'a and olsun. Allah'ın ne tər deyim, aşağısından atamın can haqqı, balalarımın can haqqı. Dedim ha siz nə danışırsınız, siz başın işlər. Ha, dedim siz mənim arxivimə baxmırsınız, mən kiməm nəsi ya. Dedim mən kişiyəm, ya ki. Mən dedim, da mujikəm, dedim mən. Ha. Mən dedim kişi kişiyə nə de. Siz dedim mən kimlə dəyişsiniz. Dedilər ki, sən bunu oxşun belə eləməlisən. Kürəyimi cırırlar, işgəncə, tok, öldürdülər məni, qanımı yaladırlar. Mənə ki, dedim mümkün deyil, o mənlik deyil, o iş mənlik deyil. Dedim, ha, mən kim indi ne dedim, Nağarif, Neynif dedim o şərəfsiz. Əgər onu eləyibsə, elə bir şey eləyibsə, varsa dedim, o öz Allah qarşısına cavab verəcək dedim. Mən kim indi dəyişsam, nə ki, mən şey eləyim, işgəncə əziyyət verdilər ki, eləsinlər. Ha, dedim, mənim adım var, sanım var özümə görə ki, mən mümkün deyil ki, mən hansısa bir kişiyə o hərəkət eləyəm. O da bir kişidir. Hər Neynif, Nağarifsə də onu mən bilmirəm. Amma dedim, hamısı bunlar yalandır. Madiyyə, sən qorxmursan. Sən qorxmursan buradan hələ şükür eləmirsən sağ salamat çıxıb gedəsən. Sən qorxmursan belə danışsan. Dedim mən nə qorxam da təzədən nə şey eləyim dedim. Dedim da öldürüb bizim qədəmimizi qırmısız da. Nədən qorxmadım? Mənim bir dənə qorxduğum var Allahdır. Vəssalam. Heç kəsdən mən qorxmuram. Kimdənsə qorxacağım çəsin kəsin öyəm yoxdur. Mənim göydə bir dənə Allahdan qorxuram. Həmişə də ona dua edirəm ki, ma ölüm elə bir ölüm verəndə elə ma sağsam aləm şamısında ma bir normal ölüm qismət eləsin. Neden bu? Bir defa gelmişim bu dünyaya, bir defa da gidelim. Bu epizodlara kimi, inansan ona əsker getirdiler. Əsker getirdiler, əsker de 18 yaşında əsker de. Zeyf uşaqdır. Getirdiler ki, əsker şey eləməlisən. Bunu doğru skoşuna sarifle bak, vay mən mayır ola. Nağarifle neyim? Əsker getirdiler ki, əsker sen bunu opşum şey eləməlisən. Əsker bir şey eləyən kimi, əskeri tok verən kimi, bir iki tane dubinka vuran kimi. Bir zorlamazsan yani. Bəli, təcavüz eləməlisən də bunu. Təcavüz eləməlisən əsgər bunu bu fasonda şey eləməlisən. Əsgərə bir iki dənə dubinka şey vuran kimi bir əsgər qorxur. İnanırsan onu gözümüz bağlı da bizim. Amma qulağımız eşidir də, hiss edirik. Əsgərə o şeyi zorlatdılar. Yəni elə deyilənə görə. O vəziyyətlər müəyyən orada səslər var idi. Yəni o zabitdən, o mayordan çıxan səslərinə. Sonra küt küt gördüm həkimlər şey eləyir ki, ay bunu salatı dağılıb, nağar vopşun, bağırsağı qanaxma verib nə? A belə, müsibət belə şeylər. Ata var idi, gizir idi. Yəni o bizim çastığın ərazisində də öldü, başqa yerdə. Ata var idi, gizir idi. Oğlu əsgərdən gəlmişdi, gələn kimi, yəni oğlunu düzəltmişdi maxeliyə. Güya bu aprel döyüşlərində bu ata tankın oğruyub, tankın yeniyib, nətə? Hə, bu tank qəndi, bu konfetti, bunu qoyub cimi oğruyasan, bu boyda tank. Bəli bax, 70-80 tonluq tankı, xoddanan da bütün yer göy əsir. Bu tankı bu nətər uğradı, bu kim özdə gizir? Bunu siz görmədiniz, bunu şey eləmədi, millətin başına bax, fazanda oynasırlar, qardır. Tankı göyə ki, uğrayıbdı. Ondan ötürün, gətdilər, and olsun Allah, gətdilər ki, atayla balan şey elədi, dedilər, bax, sənə işgəncə veriblər, zulüm veriblər. Şu oğlu onu dirəndilər ki, atan budur, budur, amma onun oğlu da səhv elədi. O da səhv elədi orada. Budur, budur, sənin atan bel olub, hel olubdur. Bəs sən bunu şey eləməlisən. Oxşum, üzr istəyirəm, sidikləməlisən, bunu mındaramalısın. Deməli, oğlu məcbur etmək, atoğlu sidiklə. Oğlun, and olsun Allaha bərəkət haqqı, mən eşitdiyimi, bildiyimi deyirəm, başqa heç nə demirəm. Oğlun da, bax edim, oğlun da döyüb, işgəncə verdilər, inan ki, dədəsini dizin qoydular yerə, oğlu onun başına şey elətdirdilər. O vəziyyətdə onu mındarladı, oğul gör, yalandan cəmaat üstə şər yıxıb atanı oğul qarşısında gör nə qaldılar, nə vəziyyətə saldılar bunlar. Vallahi sonra biz, eyni salər bizə bura biz gələndə, bizim orada əlimizi açmışdılar, düzdür, bizim askarlar
akrojeni de nəzarət edirdi, əlimizi açmışdılar, yani biz pis vəziyyətdə idi, əynimizi başımızı dəyişdik, üzümüzü təmizlədik, elədik. Orada həmən oğlan şey elədi, otaqda biraz yeşəyəkə danışan kimi şey elədi, biraz ki, belədi, elədi, mən ona dedim orada, dedim ki, sən bu həyatda çörək tapmayasın. Dedim sən fəxrlə danışma, dedi belə, dedim sənin atan elə olursa, sən əgər kişiydinsə, deyərdim ki, ki, məni burada öldürgünə, o eli, o mənim valideynimdir, atamdır. Allah qarşısında o cavab verəcək, sən dedim burada nə fəxrlə danışsan, nə sən dədənə bu fasonda, ondan orada spor açdıq, ona hətta mən vurdum.